Məlum olduğu kimi Təmiz Xəbər Təşkilatının nəzərində fəaliyyət göstərən İnterpresçə Xəbər Portalının başlatdığı 3 aylıq Bölgədə Jurnalistikanın İnkişafına Dəstək Proqramı adlı jurnalistika kursları sona yetdi. Kurslarımız Azərbaycan Respublikasının Diasporla İş Üzrə Dövlət Komitəsinin Məliyyə Dəstəyi ilə həyata keçirildi. Kurs iştirakçılarına uğurlar arzu edirəm. İnşallah kursdan sonra jurnalistika peşəsini daha da sevər və kadr çatışmamazlığı bu istiqamətdə layihələr həyata keçirirlər və kadr çatışmamazlığı aradan götürürlər. Senin jurnalistika kursunun sertifikat töreni idi. Jurnalistika kursumuz artık 3 aydır ki devam edirdi ve sona yetti. Jurnalistika kursunda müxtəlif ekskursiyalar təşkil olundu. Amerika'nın səfirliyində olduq, Azərbaycan Gürcüstandakı səfirliyində olduq. Müxtəlif saytlar haqqında uşaqlara məlumat verildi, təlimlər keçirildi. Artık jurnalistika kursunun iştirakçıları xəbər yazmağı bacarırlar ve bugün de sertifikatlarını təqdim etdik. Hər birinə uğurlar diləyirəm.